Ramazan ayının bitməsinə saylı günlər qalıb. Məlumdur ki, bu ayda restoran və şadlıq evlərində toy mərasimləri adətən keçirilmir. Elə ona görə də restoran sahibləri üçün canlanma bayramdan sonradır. Bəs Ramazandan sonra qiymətlər necə olacaq? Bir ay müddətində menyu qiymətlərində dəyişiklik varmı? Administratorların sözlərinə görə orucluqdan sonraki günlər üçün artıq boş yer tapmaq çətindir. Toy sezonu elədir ki, burada sezonla bağlıdır qiymətlər. Produktlar qalxdığına görə, tərəvəzdən tutmuş ət məhsullarına qədər. Yəni ona görə biz də məcburiyyən qiymətləri qaldırırıq. Boş yerlər demək olar ki, azdır. Da, məsələn, ən gözəl günlər, yəni millətin axışdığı gün 5-6 bazardır. Toy sezonu elədir ki, burada sezonla bağlıdır qiymətlər. Yəni qiymətlər indi belə də hər şadlıq evinin özünə aid qiymətlər var. Məsələn, ümumiyyətcə Opş Azərbaycan üzrə götürüləndə, yəni orta yüksək səviyyəli obyektləri götürəndə, yəni 50-150 arasıdır. Ramazan ayınla bağlı rezervasiya yerlərimiz demək olar ki, dolubdur. İyun ayı demək olar ki, başlı işte dolubdur. Qiymətlərdə belə fərq var. Keçən ilə müqayisədə bu il fərq var. Nə qədər artım var? Belə deyək də, 15 manat, 20 manat civarında qalxıbdır. İyun, iyul ayına kimi günlərimiz tutulur. Belə menyularımız 60-a var, 70-a var, 80-a var. Baxır menyuları da, hər menyunun öz qiyməti var. Beləliklə, nəzərə alsaq ki, toyda göstərilən digər xidmətlər menyu qiymətinə daxil deyil. O zaman rəqəmlərin kifayət qədər yüksək olması qaçılmazdır.